Yeni adlar layihəsi gənc ifaçıların tanıdılması istiqamətində aparılan işlərlə tanınır. Layihə çərçivəsində keçirilən konsertdə bu dəfə Respublika və Beynəlxalq müsabiqələr laureatları Atabala Manavsadə və Osman Mustafazadə çıxış etdilər. Mədəniyyət Nazirliyi və Dövlət Akademik Filarmoniyasının təşkilatçılığı ilə həyata keçirilən Yeni Adlar layihəsi çərçivəsində təqdim edilən musiqi gecəsi mövsümün son konserti oldu. Konsertin proqramına Mustafa Mehmandarovun dirijorluğu ilə Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestrinin müşayiəti ilə ifa edilən Çaykovskinin fortepiano və orkestr üçün bir nömrəli konserti və Brahmsın violin və orkestr üçün re major konserti daxil idi. Konserti öz ifası ilə Respublika və Beynəlxalq müsabiqələr laureatı təqaüdçüsü Atabala Manavsadə açdı. Dəqiq, rəvan toxunuşları, dərin texniki əsaslığı ilə seçilən gənc piyanoçu Çaykovski musiqisinin zərifliyini auditoriyaya asanlıqla çatdıra bildi. Fortepiano konsertinin ifadəliliyi, lirizmi, coşğusu Osman Mustafazadənin təravətli violin ifasında səslənən Brahmsın konserti ilə növbələşdi. Gənc ifaçı orkestrla ustalıqla vəhdət yaradaraq yəli musiqisinin ehtişamını göstərə bildi. Yeni adlar layihəsi çərçivəsində ona yaxın konsert keçirilib. Yeni mövsümdə də layihənin yeni ifaçılar rəngarəng konsert proqramları ilə davam etməsi planlaşdırılır. Konsertlərə maraq böyükdür, bu layihəyə maraq böyükdür. Artıq bir neçə gənclər layihəyə müraciət edirlər ki, onlar da layihədə iştirak etsinlər və ilin sonuna qədər təbii ki, bu layihənin davamını və gənclərlə bağlı, gənc istedadların tanıdılması ilə bağlı onlarla belə layihələr həyata keçirməyi hədəfləyirik. Musiqimizin təbliği, qorunması və tanıdılması istiqamətində mühüm işlər görən Yeni Adlar layihəsini növbəti mövsümdə də musiqi sevərlər səbirsizliklə gözləyəcək. Huma Süleymanlı, Allahverdi Məmmədov, Mədəniyyət Xəbərləri.